Tülcaz Dağı'dı. Oradan da çıkıyor. Yandırıblar elə mi buranı? Böyle örtü koyuplar. İzdi. Ay iç iç iç. İç doyunca iç. Burada dokkazlıdır. Lan da yandırıp mı? Çok boş ha. Gedirik Tursuya. Əhməd bəylinin Tursuyunu. Şəlaləyə getdik. Qazangül, Mama yaylağı, Mollaylar, Haçadaş. İndi də Əhməd bəyliyə. Bax bu qarşıda görünən dağ Tülcəz dağıdır. Orada yol çəkilir. Göstərim sizə. Traktor işləyir. Bax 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 orada. Bilmirəm görə bildiniz ya yox. Bax orada traktor işləyir. Ağduzdaqdan bu tərəfdən yol çəkilir. Bax burayla bu dağların sinəsi ilə gedəcək Qırqıza sarı. Bu da elə olar. Quruyub eləmi? Bura nə gedib adı? Əhməd bəylinin dərəsi. Ay. Dərədə dərədə ha. Yaxşı bulaqlar olar orada. Buradan elə mi? İndi möhkəm yorulmuşuq. Elə atlarımız da yorulub, özümüz də fikrimiz də yemirik. Bacarsam qalxa yemirik. Bacarməsəm şəhərə düşünə də oranı getirsiniz, oralar bir də oralar gəzirəm. Tamamilə yorulmuşum, tamamilə. Xərab olub, hə? Doğru. Dəhdə, bərdən düşünmə. Oradan gəlim. Ora. Dette. Bak ya böyle. Ha? Dette. Dette. Yandırıblar elə mi buranı? Dette. Dette.
Ora gəlim doğru. Dötür. O gəlməsə bir getməyəcək. De. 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 Hı? Dette. Dette. Ay, iç doyunca iç. Dette. Tapamadın. Ne deyir? Çıxdı ha bu. Hı? Deyir budur. Ha? Gözden deyir çağırır. Onda düşüm aşağıda. Siz dostlar, sizi Laçından salamlayıram. Hal-hazırda mən Əhməd Bəylinin turş suyundayam. İndi sizlərlə də tanış eləyəcəm. Bir mənzərəni göstərəm. Belə bir gözəl məkandır. Atımız da buradadır, otlayır. Belə bir yerdir.
Şimdi gedək turşusu göstərim sizə. Turşusu deyəndə bir dənə deyil. Burada bir neçə dənə çoxdur. Bax burada qırmızı görürsünüz. Bax həmin o su gəldi buranı belədir. Həmin oradadır. Lağın başındadır. Bu əsası buradır. Bu navdır. Taxtadan oyublar. Həm bunun vaxtı, tarixi nə vaxt olubdur bilmirsən? Daşdan gör təbiəti yüzünə. Daşdan çıxırılır. Farda hə, daşdan da. Gedib oradan da çəkəcəm. Bax bura bura buralara bax. Biri də buradan çıxır. Baxın. Axır, gedir çaya. Biri buradan çıxır. Bax buradan. İndi bir daha bir tane yerə baxın, suyun içine baxın. Qaynayır. Suyun içi qaynayır. Seçirəm otaya. Bax biri buradan çıxır. Bir verin. Biri buradan çıxır. Davam edirik. Bax biri buradadır. Fikir verirsiniz. Burada mən biraz qazım. Bir burada biri var. Fikir verirsiniz. Burada. Hər yan, hər yandan çıxır. Qayalardan sürülür. Fardan da olubdur. Ama şimdi gel. Ve cennet mekan. Ahmet Beylinin turşusu. Əmim danışır ki, bax burada dedi. Deməli o vaxtı gətirib burada yaxınlıqda çadır qurulmuşlar. Sonra orada vanna qəbul edilmişlər. Əsasən bu oynaq ağrısı olan, biz ağrısı olan, yəqin ki, artroz xəstələri onlara müalicəvi xeyri var. Xeyli yer gəzdik. Mən buradan toplanıb. İstədim burayla da sizi tanış edeyim. Belə bir gözəl məkan. Suyu da çox qazlıdır. Məsəl üçün sirabdır, nə bilim, o bizim adamlıdır. O, elə sulara qaz vururlar da. Mən bilən ki, elədir. Amma bunun qazı təbiidir, özü yerdən təbii qazı çıxır. Bu yüzden bir stəkan içdim, ikincini çətin.
Gerek biraz gözlüyorsun. Evet, sağ olun, salamat kalın. Ne vaxt buralara yolunuz düşse, gelip ziyaret edersiniz. Ben Orxan Cəbrayıl, Batumdan. Allah'a emanet olun. Bak, palıdı kəsib. Yuxarıdan, meşədən. Deyin. Meşədən kəsib. Yerlirmişler bura. Buradan da aparırmışlar. Biri de burada. Bak, buradadır. Kırmızı palıdı. Yol var idi da, elə mi? Bura kimi yol var idi. Biraz ileri gedim, oranda çekim. Doludur burada. Arıya bakıyor, ya, arıya bakıyor. Ha, burada meşeden. Buna bakıyor, arıya bakıyor. Bəh. Ha, gel buradan arı tutmak lazımdır, qaqa. Deha, doludur bura. Deh, deh. Qoy çekim onu da. Ha, bir dur, görüm. Biri buradadır, biri burada, biri yuxarıda. Yolumuz o tərəfdəndir, bu tərəfdə. Burada Əhməd bəyli gedir, deyilə. Bax, bura Əhməd bəyli yaylağıdır. Əhməd bəyli yaylağında, deməli, burada yuxarıda meşə var. Ermənilər o qırmızı palıtları elə kəsib oradan gətirmişlər bura, buradan da yüklük maşına aparırmışlar. Yoğun yoğun palıtlar. Əm oğlum deyir, meşələrdə deyir, yaşlı palıt qalmayıb. Hamısı qırıblar, hamısı indi olan cavandır. Burada da belə örpü qoyublar. Evet. Evet. Bir maşın yolu buradan imiş. Buna bak, buraya bak, çok güzel. Elimiz elimiz güneşi. Bal geldim, bal geldim. Bak. Lakin bal vəl olu. Ha. Ha. Arxana, ha. Burada arı saxlayırmış deməli. Arı saxlayırdı, elə belə arı saxlamırdı. O da gördü. Səbətdə gördü. Səbətdə saxlayırmış. Yeşik deyilən o vaxtlar yoxdur. Dətə. Oraya yığırdı, da o buralardan atı keçən məzun ağının gücüsünün qulaqlar. Orada da binanın yeridir, evində, elə. Evinin yeridir, bax, bax, bax. O deyir, oradadır, evi durur. Oğlu alının. Alının oğlunun. Oğlu alının neydi? Soğuklar çıkmıştı. Ramanın kışı yatağıydı bu güneyler. Önce keçip o tarihi yaylama düşürdü. Kralının yetimizde bir salık. Küçücüğü. Allah rahmet eylesin. Allah rahmet eylesin. Bal verdi, bal verdi. Böyle böyle kişi geldi. Saç kişiydi. Rahmet. Eylem.
De. De, de. Bir bura aşağı. Deh deh. At at at. Ben at at düşe şimdi. Çekeyim. Deh deh. Ha? E bu ne? Aha. Öyle. Çekeyim. Çepliye çepliye yaparım da. Çepliye çepliye. Etti. Şalda sağlamam da bilir. De, de. Ha, otlamak vaktidir. Hayır, demir zat var ya burada. Kuyu var. Eh, burada onun oğlunun evi oldu. Dede. Ha? Buradan giden bir. Dede. Başımı şat. Dede. Yukarı gitmeye. Şuradan bak, şuradan bak. Ha? Şuradan bak. De. Kalıkları kalıp damız. Damları. Tam da yandırıp mı? Çok boş ha. Gör haralara gelip çıktılar ya ecdatlar. Yok, bu yanmayıptı, yok. Ha? İz var elə mi? Ha, bu da İbrahim'le böyle aşağı. De, de. Ra ne yerdi böyle? Eh.